Yox, mənim səsim, mən problem deyil, mən sizin hərəkət deyiləm bəzilərinə fərqli. Bu seçkilərin ən həssas məqamısı. Ya siz bu üslub edəcəksiniz ki, siz şəffaf seçkilərə gedirsiniz, ya da ki, siz bir korrupsiya əli batmış, rüşvətxor və nədər deyil, bir məndən qorxan, digər namizədlərdən qorxan və mənə pul təkib edən bir namizədi, deməli, müdafiə edəcəksiniz. Burada onun əməllərində cinayət var. Fakt odur ki, belə nəticə çıxırır ki, deməli, korrupsiyaya qarşı burada heç bir mübarizə gedir. Bir korrupsiya əli batmış Fərəz Quliyev mənə pul təkib edir və deyir ki, bu sən öz namizədini geri çəkməlisən, burada müalicə bulun. Birincisi, mən ona zəng edib, ona görüş istəməmişəm. O mənə dəfələrlə zəng edib, biz Azərbaycandan çıxarış götürəcəyik. İkincisi, söhbətin mövzusu mənim müalicəm deyil. Söhbətin mövzusu hamı da bilir və biz hazırıq tam səsini təqdim eləməyə. Necə ki, orada bildirir ki, Mehman Hüseynov, bələdiyyədə sən Mehman udmusan, amma saxtakar Mərkəzi Seçki Komissiyası bunu saxtalaşdırıb sənin nəticələrdir və orada da bildirir ki, deməli, siyasiyasını bildirir ki, Mehman, bil ki, Milli Məclisdə oturan 80% deputat, onlar turlanılmasıdır oradan, orada iş görmürlər, 20% ancaq orada normal adamlardır. Yəni, mən o hazıram və jurnalistlərə də hazıram, gəlin, mən gətirmişəm, gəlin, hamınız baxa bu video. O videodan sonra dövlət onun səhvinə tüpürəcək ki, sən bu nə danışır? O hamısı var, sadəcə mən onu kəsmişəm ki, yəni o montaj olmuyor, kəsmişəm ki, o mənim işimə aidiyyatı yoxdur. O mənə pul təkib eləyir və o deyir ki, orada müalicə puluyla, müalicə pulu. Orada nüans var ki, sənin dostlar var da biz maddi kömək edə bilərik. Sənə QHT açar, bu vədlər də artır. Sənə gənclər təşkilatı açar, gələcəkdə mənim yanımda ol, gələcək sənə maddi dəstək buraxım. Mən başa düşməyəm, mən nə alverçiyəm, nə? Bunlar hamısı cinayət permitləridir və cinayət məsuliyyətində cəlb olmalıdır. Normal ölkədə bu artıq həbs olmalıdır. Normal ölkələrdə bu həbs olmalıdır. Amma bu həbs olmuyor, bu biabırçıqdır, bu seçkilərin ləkəsidir. Keçir əsas məsələ, o deyir ki, müalicə pulu, mən ondan müalicə pulu təşkil eləməmişəm ki, mənim müalicəmi sən dəstədir. Onun seçiciləri var Qarasuda, Yeni Güneşli, hansılar ki, biz danışdırmışıq. Adamlar 5-10 manata görə iğnə pulu üçün deputatına müraciət edib, bildirib ki, büdcədə pul yoxdur, mən sizə 5-10 manat pul verənmərəm. Bu hansı əsasla, bu mənim atamdır, qohumdur, mənə 10-15 min manat deməli, pul təklif edir ki, sənə müalicəlik edeyim, sənə QHT açdırım, sən namizədliyik. Orada fakt odur ki, hamısını bir-bir deyil, sən namizədliyik çək. Və ictimaiyyətə bildir ki, sən müalicəyə gedirsən. Və üçüncüsü, ən məraqlı məqam, onun övladı, yəni əgər o müalicəni düşünən adam idisə, bizdə skrinlər var, mən hamısı sosial vəlçə yığmışam. Onun övladı stat yazmışdı ki, xərçəng olan bu tərbiyyəsizlikdir və əxlaqsızlıqdır. Xərçəng olan Mehman Hüseynov, ha-ha-ha, sən görəcəksən cavabını. Bu artıq onu göstərir ki, bunlar yəni gendən əxlaqsız və tərbiyyəsizdir. Bunlar zəif olan insanlara, sağlamlıq ziddi, sağlamlığı təhlükəli olan insanları gülürlər. Yəni, mənim müalicəmi fikirləşən, mənim sağlamlıq işləyən, övladı heç vaxt bunu şey eləyəməz. Mənim itirəcəyim heç nə yoxdur. İstəyirsiniz ləğv edin mən, istəyirsiniz qovun, istəyirsiniz öldürün. Mən hamısını, mən həyatımda hər şey itirmişəm. Sən başa düş ki, burada səndən negativ sənə münasibət göstərmək istəyir yoxdur. Malicəmi düşünürsən, bu geçsin, o seçicilərin maddi durumunu düşünsün. Bəs görsün ki, hansı seçici onun pis vəziyyətlərdir ki, hansıdır, sən əl uzatsın. Mənə onun pulu etdədir. Prokurorlar biz ona görə müraciət eləmişik. Biz artıq şübhələnirik ki, bizim dairə təhlükə altındadır. Bizim dairədə korrupsiya faktı var. Çünki o insan mənə pul təklif edibsə və bildiribsə ki, sən çəkib. Biz düşünürük ki, o digər məntiqə sədrlərinə də pul təklif edə bilər. Biz düşünürük ki, dairə seçici. Komissiyasının sədrinə təklif edilə bilər. Biz ona görə də həm də beynəlxalq təşkilatlara müraciət edəcəyik ki, bizim dairəyə diqqət arasınlar və sizlərlə xarş edəm ki, bizim dairəmizi xüsusi nəzərdə götürsün. Amma ilk öncə, gəlin. Çox gözəl. Amma bizim ilk tədbirimiz o ki, bu adam cinayət törədib, ona görə də cinayət işçilə prokurorluq məşğul olsun. Amma biz o insanın biz də tələb edirik və xarş edirik ki, onun namizədi ləğv olsun. Bu qədər sadədir.